Dediğimiz kimi yaş meseleleridir. Yaş meseleleri. Yaş meselelerinde dikkat edeceğimiz bir neçe kaydamız var. Yani bu kaydaları bilmek vacipti. Eğer bilseniz rahat formada icra edebileceksiniz. Ve biz de uygun olarak bundan evvelki mövzumuzu kesirlere verdik ki, yaş meselelerinde kesirler de bazen bizim köməyimizə çata bilər. Yani məqsədli olarak etdik bunu. Deməli, əziz müəllimlər, insanların yaşı birinci qayda. Zaman keçdikcə insanların yaşı eyni qədər artacaq. Məsələn, ya zaman keçdikcə insanların yaşı eyni qədər artır. Yazaq, eyni qədər artır. Aa, bu nə deməkdir? Baxın indi. Məsələn, Arzu 10 yaşında, Arif 5 yaşındadır. Deyirəm ki, 8 il sonra neçə yaşında olacaqlar? 8 il sonra dediyim üçün, müəllimlər, sonraya baxıraqsa, mütləq formada toplayacaqsınız. Sonra deyəcəksiniz də toplayırsınız. 8 ildən sonra Arzu neçə yaşına gələcək? 18 yaşına, düzdür, 8 il böyüdü. Arif balaca qalacaq. Xeyr, Arif de 8 il böyüyəcək də, düz deyil. Arif de çatacaq 13 yaşına. Düzdür, müəllimlər. Deməli, zaman keçdikcə insanların yaşı eyni qədər artacaq. Məsələn, 5 ildən sonra siz de 5 il böyüyəcəksiniz, mən de 5 il böyüyəcəm. Hər birimizin yaşının üzərinə 5 il qədər yaş gələcək. Bu birinci qayda. Yadda qalar müəllimlər. Yəni, ailədə insanların yaşı fərqi yoxdur. Ümumiyyətcə, insanların yaşı zaman keçdikcə nə qədər artırsa, digərlərinin yaşı bir o qədər artacaq. İkinci qızıl qaydamız nədən ibarət olacaq? Yazırıq. Yaş fərqi dəyişmir. Yaş fərqi dəyişmir nə deməkdir? Məsələn, ana 30 yaşında, qızı isə deyək ki, 10 yaşındadır. Ana ilə qızın neçə yaş fərqi var? Baxın, ana 30 olanda qızının 10 yaşı olur. 30 ilə 10 arasında 30 çıxılsın 10 qədər. Yəni 20 yaş var. Düzdür, müəllimlər? 20 yaş var. 10 il keçsə də 20 yaş olacaq yaş fərqi. 15 il keçsə də, 8 il keçsə də, 1 il keçsə də fərqi yoxdur. Neçə il keçir keçsin, yaş fərqi dəyişmir. Həmişə eyni qalır. Ona görə deyirik ki, yaş fərqi dəyişməzdir. Yadda qalar. Deməli, yaş fərqi dəyişməzdir. Ananın 30 yaşı, qızın 10 yaşı varsa, 10 il keçsə də, 10 il əvvələ keçsək də, yenə də eyni olaraq qalır. Bu ikinci qayda. Üçüncü qaydamız nə olacaq? Bayaqları dedik əslində. Bir də xüsusilə yanaşaq mövzumuza. Sonra desə, məsələn deyirik 5 il sonra. Sonra desə toplayacağım. Düzdür mü? Əvvəl desə çıxacağım. Yadda saxlayaq. Məsələn deyirəm ki, Arif'in 10 yaşı var. 5 il sonra desəm toplayacağım. Eğer unuttumsa özüm üçün deyək. Məsələn mənim indi neçə yaşım var? Həmən yaşı. Məsələn deyirəm ki, 5 il sonra neçə yaşım olacaq? Öz yaşımın üstünə 5 gələcəm. Eğer desəm ki, 5 il əvvəl neçə yaşım var idi mənimlər? Onda nə edəcəm? 5 il əvvələ geri dönəcəm. Yəni, öz yaşımdan 5 çıxacaq. Aydındır. Əvvəl sonra anlayışını bildik. Üçüncü qayda. Dördüncü əsas qaydamız. Hamı buradadır. Aha. Dördüncü əsas qaydamız nə olacaq? Əgər hər hansı bir insan əvvəl doğulsaydı desə, baxın, əvvəl doğulsaydı desə, şərt dəyişir. Məsələn, deyirəm ki, Arzunun 10 yaşı var. 5 il əvvəl doğulsaydı, neçə yaş olardı? Təbii ki, 5 il əvvəl doğulsaydı, 15 yaş olmalı idi şəxsin, düzdür. Demək, 5 il əvvələ getsəydi, yəni 5 il əvvəl, yəni daha tez 5 il əvvəl doğulsaydı, 15 yaşında olardı. Əvvəl doğulsaydı deyəndə toplayıram. Bu dəfə tərsinə də əvvəllər sizi çaşdırmasın. Əvvəl doğulsaydı deyəndə toplayıram. Əgər desəm, sonra doğulsaydı, nə edəcəm müəllimlər?
Çıxacağam, çıxacağam. Deyirəm ki, Ümidin 10 yaşı var. 10 il sonra doğulsa, 10 il demək də, 5 il sonra doğulsaydı neçə yaşı olardı? Onda Ümidin yaşından 5 çıxıram ki, 10 il sonra doğulmuş olsaydı, onda 5 yaşında olardı Ümid. Düzdür mü? Aydındır. Bu belə, bu 4 qaydanı bilək. Sualımız varsa buyurun, suallarınızı verin müəllimlər. Əgər yoxdursa yenə də davam edək. Sualımız var mı? Sualımız yox. Müəllimə, testlərdə işləyəndə olurdu, biraz çətin. Ha, testlərə təbii ki, baxacaq, amma izahla bağlı, hər hansı bir çətinliyimiz yoxdursa, testlərə keçid edəcəyik. Yaxşı, mən sizə nümunələr qeyd edəcəm və o nümunələr əsasında baxacaq bərabər. Baxın, bəzən bizim üçün fərqli məsələlər çıxa bilər. Tarixlərlə, illərlə bağlı. Yəni, bu tipləri də mən sizə izah edəcəm. Təbii ki, testlər üzərində desəm, daha məqsədə uyğun olar. Deməli, gəlin vəsaitimizi aktiv edim. Deməli, davam edirik qaldığımız yerdən. Qeyd etdik ki, əziz müəllimlər, yaş fərqi heç vaxt dəyişmir. Düzdür. Baxın, indi birinci məsələmizə səsləri alaq zəhmət olmasa. Nazimin 8 yaşı olanda Nigarın 14 yaşı olacaq. Nigar ilə Nazimin yaşları fərqini tapın. Hə, bu çox sadə məsələdir əslində, düzdür. Niyə niyəcəksiniz? Yaş fərqini istəyir bizdən. 14-dən. 14-dən. Çıxmalıyıq. 8-i çıxdıq. Aha, 14-dən 8 çıxdıq. Bu sadə. Sonra bir qədər çətinləşdirək məsələlərimizi. Baxırıq indi. Üçüncü məsələmiz çətin olmasa da bir qədər, yəni digərlərindən sadə deyil. Baxaq indi, 13 il əvvəl Həsən 7 yaşındaydı. 9 il sonra Murad 21 yaşında olacaq. Bugün onların yaşları cəmi neçədir? Əziz müəllimlər, bu tip məsələləri həll etmək üçün nəyəcəksiniz? Yazıram. Əvvəl, qeyd edirik. Əvvəl. Diqqətlə qulaq asın, sonra müəllimlər qeyd edərsiniz. Əvvəl, indi, sonra. Deməli, 3 dənə tarix qeyd etdim. Səsləri alaq çox xahiş edirəm. Deməli, 13 il əvvəldən danışır. Deyir ki, Həsənin 13 il əvvəl 7 yaşı var idi. Baxın, 13 il əvvəl. İndiki yaşa gəlmək üçün neynəməliyik? İndiki, Həsənin indiki yaşına gəlmək üçün neynəməliyik, müəllimlər? 13 il əvvəl 7 yaşı var idi. İndiyə gələndə nə edəcəm? Mənim 30 yaşım var idi, məsəl üçün. İndi mənim neçə yaşım var? İndi mənim 43. Yəni 43. İndi də bunun Həsənin 7 yaşı var idi. 13 il əvvəl 7 yaşı var idi. Amma indi gəlmək üçün 7 və 13-ün cəmi, bəli, 20 olacaq. İndi tapdıq yaşı. Əla, nə gözəl, psixem bizə çox kömək oldu. Keçirik Muradın yaşına. Hə, Muradın deyir, 9 il sonra. Murad 21 yaşında olacaq. Aha, sonraya gəlmişik, 9 il sonraya. Baxın, sonradayıq. Neçə yaşı var Muradın 9 il sonrada? 9 il sonra da 21 yaşı var. İndiyə gəlmək üçün nəyinəməliyəm? İndiyə gəlmək üçün nəyin əməliyik, müəllimlər? Aha, 20-dən. Bəli, bəli, 20-dən 9 çıxacam ki, neçə yaşa gəlim də. Mən 9 il sonranı fikirləşmişəm 21-də, amma indi neçədir? İndikinin üstə 9 gəlmişəm də, düzdür. Demək, 21-dən də 9 çıxanda edəcək 12. Demək, Muradın indi neçə yaşı var? 12. Düzdür mü? Aha, deməli, bizə nə deyirdi? Bugün onların yaşları cəmi neçədir? Həsənin 20 yaşı, Muradın 12 yaşı var. Demək, yaşları cəmi neçədir indi? 32. Deməli, düzgün cavabımız A bəndi, müəllimlər. Aydındır. Bu sxem bizə çox kömək olacaq. Bu sxem bizə çox kömək olacaq. Sonra bir neçə məsələyə də izah verim. Sonra müəllimlər, artıq siz dəqiqə ilə işləyəcəksiniz bu məsələlərimizi. Bir qədər bəzi hissələr var. Bunları mən sizin üçün izah edəm. İllərlə bağlı. Baxın, bu 15 tipə də baxın.
15'i de izah edeyim. Çünkü en çok düşen hisselerden, yani mesela növlerinden biri de 15. Deməli, baba ile nevenin yaşları cəmi 78'dir. Müəllimlər, baba ile nevenin yaşları cəmi 78, ne güzel. Aha, 78'i bildik. Deyir ki, iki yıl sonra onların yaşları cəmi neçə olacaq? Neçə olacaq, müəllimlər? Neçə olacaq? Deyin siz. Buyurun. 70, o 80 müəllimə. 4 nəvə. Tamı 5-i vururuq 2-yə 10. 10 ildə. Tamam, 78-ci üçün oyun yazır, 88. İndi baxın, hərə özü üçün də 200 deyil. Baba var, 4 dənə də nəvə var. Düzdür. Neçə nəfər oldu? 5 nəfər. Hərəsi 2 il böyəcək. 5 vur 2 qədər böyəcək də hərəsi. 10 il. Düzdür. 78-in üstə 10 gəlib. Deyəcəksiniz 88. Düzdür. Yəni, hərə özü üçün dedi axı, ailədəki şəxslərin sayı hamı üçün eyni qədər artır. Deməyin ki, ay mənim, 12 il hamısı üçün eyni keçdi. Xeyr. Hərəsi 2 il böyübdür. Aydındır.